məşğulluqdan üç baş mayınək verdilər. Aha. O, mən getdim Bakın qabına ki, yerim yoxdur da, torpaq yoxdur ki, güya qatın mənə torpaq verərsiniz, yoğun cəkim inəyimə verir mənə. Aha. Madə ki, qapını örtü çıxırlar, sən oturan prenzeriniz, Heyrəm ay sərəmcan verməyib ki, aha. Qazilərdir, veteranlardır, şəhid alələrində Heyrəm sərəmcan verməyib ki, torpaq verən qazilərdir. Qapını örtü çıxırlar. Əmrah Sadqov 2-ci Qarabağ müharibəsi iştirakçısıdır. Ağdam rayon Şəlli kəndindən məcburi köçkün olan ailəsi ilə birgə Ağdam rayon Quzanlı qəsəbəsində məskunlaşıb. Vətəndaşın Qarabağ Region TV-yə verdiyi müsahibəyə istinadən bildirir ki, o döyüşlərdə yaralanması, hətta 3 gün neytral ərazidə qaldığı üçün şəhid olduğu düşünülməsinə baxmayaraq, müharibədən qayıtdıqdan sonra ona qazi adı verilməyib, fəallik müavinatla təmin edilməyib. Deyir ki, özünə məşğulluq proqramı əsasında 3 iri buynuzlu heyvanla təmin edilib. Lakin heyvanları otla təmin etmək üçün sahəsi olmadığından Ağdam rayon icra hakimiyyəti başçısı Vaqif Həsənovun qəbulunda olub, icra başçısı isə onunla kobud rəftar edib. Əmrah Sadıqov bacısının işləyərək ailənin gündəlik tələbatını və onun dərmanlarını aldı. Ümumilikdə maddi vəziyyətlərinin pis olduğunu bildirir. Təfərrüatlar video reportajda. Düşmənin ağırlı tərəf tərəfindən müavinət düşdü bölmə, ekskursiyama gedəndə. Ağdərinin şey azadlığı uğrunda. Müavinət düşdü bölmə elə ki 4-5 metr qaldı çıxdı mənə görə. Aha, başdan, birdən, ayaqdan yaralandı. Aha. Və orada da elə ki hoşum itdi. Döyüş yoldaşlarım çatdıran mənə erməni. Üçün qaldım orada erməni niyetim altında. Üç elə bir şey mənim adımda həm də şəhid vermişdir adımda. Elə bilmişdir ki şəhid olmuşsun. Bəli, elə bilər ki şəhid olmuşam. Sonra həmin o döyüş yoldaşı mənə çatdı apardı. Üç yol çalış yol var, üç yol deyirlər. Üç yol təhvil verdi komandirimizə. Komandirimiz də bizi oradan götürdü, verdilər Naftalan klinikasına, xəstəxanaya. Hələ bu günə qədər heç qazilik də almamışsan. Heç nə almamışam. Getmişəm dəfələrdən Bakıcana, Bakıcın qəbulundan. Aha, Ağdam Cırabasını. Bəli, bəli. Hə. Getmişəm onu elə bir şey təhqil edib. Nədir? Nəsə təqdir edir? Qazın təqdir edirmi olar? Bu, Cənab Ayrı Başqamanın üç baş iri bunu heyvan vermişdim mənə. Aha, əmək anus naziri verir, sosial naziri. Adına məşğulluq. Özdən məşğulluq proqramı. Bəli, məşğulluqdan üç baş mayınək verdilər. Aha. O, mən getdim Bakın qabına ki, yerim yoxdur da, torpaq yoxdur ki, güya qatın mənə torpaq verərsiniz, yoğun cəkim inəyimə verir mənə. Aha. Madə ki, qapını örtü çıxırlar, sənə oturan prenzeriniz, Heyrəm ay sərəmcan verməyib ki, qazilərdir, veteranlardır, şəhid alələrində Heyrə sərəmcan verməyib ki, torpaq verən qazilərdir. Qapını çıxı cəhənnəm olur. Hamı dostum bizi yaradan Allah deymişdi. Mənim də üst baş inəyimdə üçdə öldü. Mənim ağdan batısın, mənim bütün ağlamıyor. Heç qapımı belə bax, hamı dostum Allah deyib ki, yəb belə də döyünüb ki, ölümsən, qalmışsan. Hamı dostum bizi yaradan Allah, heç biri gəlir. Ağdamın xəstəxanasına elə bil ki, Səhiyyə Nazirinin dəvə dərmanısını verdilər. Siz müraciət edəndən sonra? Bəli, müraciət edəndən sonra Səhiyyə Nazirinin deyil dəvə dərmanlarıdır. Deyib, Səhiyyə Nazirinin dəvə dərmanlarıdır. Aha, bəs necə dolarsa? Maddi durumum biraz ağırdır. Bəli. Bacın işləyir, siz dolanırsınız. Bəli, mən üzr istəyirəm, sigaretimdə, dəvə dərmanlarımda o alıb gətirir. Yəni, bir şey dedən ki, tanıdırıq bu sözü, bu nə deyək? Nə bilməyik, neçə səfər arayıb bir şey, heç bizim sözümüzdə işlən yoxdur. Bizə qiymət verən də yoxdur. Elə hara getsən, bəzi ərədə ağlamalı getməyərdir. Sadə deyirlər, ağlamalı getməyərdir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.